Azərbaycanda səfərdə olan Srebrenitsa anaları hərəkatının üzvləri Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı şəhidlərin xatirəsinə ucaldılan abidəni ziyarət ediblər. Övladları 1995-ci ildə Bosniyanın Srebrenitsa şəhərində törədilən qətliamın qurbanları olan bu qadınlar Xocalı soyqırımı qurbanlarının ailələrinə, analarına dəstək olmaq üçün Azərbaycana gəliblər. Mi majke Srebrenica znamo šta je bol, šta je tuga. Srebrenica anaları çox yaxşı bilirik ki, övladı ölmək nə deməkdir? Öz doğma torpaqlarından, doğma evlərindən qovulmaq nə deməkdir? Ona görə də biz hal-hazırda sizin yanınızdayıq, Azərbaycan analarının yanındayıq. Çünki biz onların ağrılarını başa düşürük və hər il olduğu kimi onların yanına gəlmişik. İxtiyarımız yoxdur ki, bu soyqırımı unudaq.